Tərəflər arasında imzalanmış sənədin 5-ci maddəsinə əsasən bölgədə Rusiyanın sülh məramları yer alırdı. Razılaşma əsasında Azərbaycan bölgəyə Türk hərbçisini də istəyib və Türk əskərləri də artıq bölgəyə gəlir. Big Az reporta istinadən xəbər verir ki, bunu A Xəbərin Azərbaycana ezam olunmuş müxbiri Kərim Ulaq deyib. 1960 Rus hərbçisi bölgəyə gəlir. Eyni sayda Türk əskərinin bölgəyə gəlməsi planlaşdırılır. Toplam 4 nəzarət, 16 müşahidə postları yaradılacaq. Dekabrın 12-sindən başlayaraq Rus və Türk hərbçiləri burada dövrəyə edəcək. Bölgədə bir dənə də olsun erməni hərbçisi olmayacaq. Bölgədə özəlliklə ermənilərin sıx yaşadığı yerlərdə təhlükəsizlik və əsayişi Türk və Rus hərbçiləri təmin edəcək. O vurğulayıb.